Samoxo ölkəmizin ən böyük taxılçılıq rayonlarından biridir. Bu mövsüm rayonda 10.400 hektarda səpin aparılıb. İndi sahələrdə ikinci vegetasiya dövrü başlayıb. Samoxlu fermer Romik Hüseynov keçən il 10 hektar sahədə taxıl əkib. Hər hektar üzrə məhsuldarlıq da 35 sentner olub. Əkin sahələrini 2 hektar artıran fermer bu il daha yüksək məhsuldarlığa nail olacağına əmindir. Hazırda ikinci vegetasiya suyunu başa çatdırırıq. Bundan sonra isə artıq dən suyunu vuracağıq. Və dən suyunu vurmaq və taxılçılıq üçün çox əlverişli bir ildir. Və ona görə də mən ümid edirəm ki, bu il keçən 30-35 sentner götürdüyüm taxıl bu il göstərir ki, haradasa da 40-42 sentner, 45 sentner həcmində taxıl məhsul gözləyirəm. Samoxda bu il becərilən 10.400 hektar taxıl sahəsinin 445 hektarı arpadır. 735 hektarında isə fermerlər mal qaranı yemləmək üçün xəsil yetişdirəcəklər. Qalan sahələrdə buğda əkilib. Dənli bitkilər, əkilən sahələrdə bütün agrotexniki tədbirlər standartlara uyğun yerinə yetirilib. Birinci vegetasiya suyu başa çatıb. 6.000 hektardan çox sahədə ikinci vegetasiya suyu yekunlaşıb. 7.000 hektara yaxın sahəyə azot kübrəsi verilib. Rayonun Dövlət Aqrar İnkişaf Mərkəzində yaradılan fermerlərin koordinasiya şurası qarşıya çıxan çətinliklərin aradan qaldırılmasında yaxından iştirak edir. Bu koordinasiya şurası bugünlər fermerlərin qarşılaşdığı məsələlərin gündəmə gətirilməsi sayəsində çox səmərəli də fəaliyyət göstərirlər. İndi Respublikaya gətirilən bütün kombaynlar küləş doğrayan aqregatlarla təchiz olunacaq ki, bu da fermerlərimizin taxıl yığılandan sonra həmin torpaqların becərilməsi, şumlanması işini asanlaşdıracaq. Ötən il Samox rayonunda 6.570 hektarı buğda olmaqla 10.675 hektar sahənin taxılı biçilib. Sahələrdən 36.601 ton məhsul yığılıb. Bu da son 9 ildə ən yüksək göstəricidir. Taxıl istehsalının artması, son illərdə iri taxılçılıq təsərrüfatlarının yaradılması, Şəmkir maşın su kanalının işə düşməsini, mineral və üzvi gübrələrdən, pestisidlərdən düzgün istifadə edilməsi və əlverişli hava şəraiti ilə izah edilir. Eyni şərtlər daxilində bu il daha çox taxıl tədarükü gözlənilir. Əhməd Qədiroğlu, Səbuhi İbrahimov, Xəyalə Məmmədova xəbərlər. Füzuli rayonunun Ermənistan silahlı qüvvələri ilə təmas xəttinə yaxın kəndlərin sakinləri Azərbaycan ordusuna güvənərək burada yaşayır və işləyirlər. Dövlətin dəstəyi ilə kənd təsərrüfatının müxtəlif sahələri, o cümlədən baramaçılıq inkişaf etdirilir. Təkcə bu il baramaçılıqla məşğul olmaq istəyən 600 ədək ailəyə 1150 qutu ipək qurdu paylanılıb. Düşmənlə üz-üzə dayanan Şükürbəyli kənd sakinləri qorxmadan öz təsərrüfatlarında çalışırlar. Əkib becərirlər, eləcə də baramaçılıqla məşğul olurlar. Bunun üçün yem bazası kimi tut bağları da son illərdə genişləndirilir. Kümçü Çingiz Həsənov 6000 tut tingi əkib. Bu isə hər il 4 tondan artıq barama tədarükü üçün yem bazası deməkdir. 10 qutu barama götürmüşük. Hər qutu 20 qramdır. Hər qutu 20 qramdan ibarətdir, yəni 200 qram. Keçən il 100 qramıdır, bu il 200 qram. Keçən il 350 kiloqram vermişik. Bu il nəzərdə tutmuşuq ki, hardasa 550 kiloqrama çatdıraq. Yem bazamız keçən ilə nisbətən yaxşıdır. Ona görə öz əkdiyimiz tut ağacları bu ilin bir hissəsi məhsula düşəcək ona görə. Yəni heç bir çətinlik gözləmirik. Şükürbəyli kəndi işğal olunandan sonra kənddə olan tut bağları hamısı məhv olmuşdu. Artıq 3 ildir ki, kənddə baramaçılıq sahəsi inkişaf edir və təxminən 10.000-dən artıq yeni tut tingi əkilib. Bu tut tingləri Çindən gətirildiyi üçün bunların yarpağı iri və məhsuldardır. Qurt bu yarpaqla yaxşı qidalanır və məhsuldarlığı bol olur. Kürt Mahmudlu kəndindən olan kümçülər də bir həftəyə yaxındır ki, ipək qurtlarına qulluq edirlər. Baramaçılığın yenidən inkişaf etdirilməsi hər kəsin ürəyincə olub. Bu iş olaraq qısa müddətdə yaxşı qazanc əldə etmək imkanı yaradıb. Biz 2 ildir bu işlə məşğuluq. Çox gəlirli sahədir. Biz sevinirik ki, yenə də bu qurt baramaçılıq burada yenə də bərpa olundu. Kət sankilərin hamısı dolanışıq üçün çox gözəl əlverişli işdir. Yem bazamızda hələlik Allaha şükür kəndimizdə var. Keçən ildə ağacların çoxu bərpa olunub. Ona görə də yem yarpaqdan imkanımız yoxdur. SSR dönəmindən ənənəvi olaraq baramaçılıqla məşğul olan kənd kimi dədə-babalarımız bu işlə məşğul olmuş. Son 3 il ərzində yenidən bu deməli bu işlə məşğul olmağa başlamışıq. Səmərəli olduğu üçün son deməli
qısa müddətdə qazanc əldə etmək üçün kümçülərimiz bu işə girişib işləyirlər. Yem bazamız var. Bizim əvvəllər SSR dönəmində 25-30 hektara yaxın tutbağlarımız olmuşdur. Onlar bu müharibə münaqişə vaxtında qırılmışdır, talanmışdır. Son illərdə isə Füzuli rayonunda 130 min tut tinci əkilib. Bu da barama tədarükünü artırmağa imkan verir. 2016-cı ildə, yəni baramaçılığın yenidən bərpa olunduğu vaxtda rayonda 4 ton, 2017-ci ildə 24,3, 2018-ci ildə isə 37,5 ton barama istehsal olunub. Bu il isə 45 tondan artıq barama tədarükü gözlənilir. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Üsal Qaraca, Xəbərlər. Əsas pambıqçılıq rayonlarından olan Sabirabadda çiğit səpini başa çatdı. Bu il rayonda 7000 hektardan çox sahədə pambıq əkilib. Erkən əkilən sahələrdə toxum cücərib, fermerlər indidən bu il məhsuldarlığın yüksək olacağını deyirlər. Artıq sahələrə gübrə verilməsinə də başlanılıb. Sabirabadın pambıqçılıq təsərrüfatları indiyə qədər ki, mərhələləri uğurla keçiblər. Əkin aparılacaq sahələr vaxtında şumlanıb, arata qoyulub. Malalanaraq hazır vəziyyətə gətirilib. Çiğit səpini də qısa müddətdə başa çatdırılıb. Həm şumlama, həm də səpin dövründə texnika sarıdan problem yaşanmayıb. Səpin zamanı Türkiyənin bəyaz altın və digər sortlarını əkən fermerlər bu sortların daha məhsuldar və xəstəliyə qarşı daha da dözümlü olduğuna əmindirlər. Sahələrdəki hazırki vəziyyət də bu inamı yaradır. Erkən əkilən sahələrdə çiğit artıq cücərib, becərmə işlərinə başlanılır. Birinci kultivasiyanı çəkmişük. Hal-hazırda işçilər, yəni əmək adamları işə cəlb olunub. Mənim öz necə deyirlər, sahibkarlıq elədiyim təsərrüfatda 30-a yaxın qadın bu günləri ketməndəmə işləri görür. Cəmaatda əhval-ruhiyyət çox yaxşıdır pambığa görə. Deməli, biz pambığın kultivasiyasından sonra yaxın günlərdə şirkətlər tərəfindən bizə ayrılmış o güzəşli gübrələrdən istifadə edəcək. 100 kilo, 150 kilo ilə amafos gübrəsi verəcək. Ondan sonra, necə deyərlər, bütün aqroteknik qaydada bezərmə işlərini başa çatdıracaq. Sabirabadlı fermer Zülfəli Musayev 80 hektara yaxın ərazidə pambıq əkib. Fermer deyir ki, səpində olduğu kimi becərmə zamanı da çətinlik gözlənilmir. Fermerlərə müqavilə bağladıqları şirkətlər, eləcə də Agrolizing Açıq Səhmdar Cəmiyyəti bütün mərhələlərdə kömək edir. Onlar güzəşli qiymətə, gübrə və pestisidlərlə təmin olunurlar. Son illərdə suvarma ilə bağlı da hər hansı çətinlik yaşanmır. Ona görə də fermer bu il məhsuldarlığın yüksək olacağını deyir. Hər hektardan 35-40 sentner məhsul gözləyir. Keçən 10 hektar sahənin hər hektarından 29 sentner pambıq gözləyən fermer Xəzər Abışov da bu il daha çox məhsul gözləyir. Pambıq sahəsini də 20 hektara qədər artırıb. Pambıq əkini ilə bağlı Azərpambıq Məhdud Məsuliyyətli Cəmiyyəti ilə müqavilə bağlayıb. İndiyə qədər olduğu kimi bundan sonrakı mərhələlərdə də hər hansı çətinliyin olmayacağına əmindir. Vaxtında yaşımı götürmüşük, aratı vaxtında aparmışıq hər şey qaydasında. Sudan çətinliyimiz olmayıb. Vaxtı-vaxtında Azərpambıq bizi təmin edir. Hal-hazırda indi pambıq ilk çıxışların verməyə başlayıb. Gübrələmə işin birinci kultivasiya işlərini aparmaq üzəriyik. Becərməyə çıxarmışıq, becərmə işlərinə başlamışıq. Hazırda fermerlər Agrolizing Açıq Səhmdar Cəmiyyətindən güzəşli şərtlərlə gübrə götürürlər. Azərpambıq Məhdud Məsuliyyətli Cəmiyyətlə 3200 hektar sahədə pambıq əkini üçün müqavilə bağlayan fermerlər də gübrə ilə təmin olunurlar. Bu günləri birinci becərmə işlərinə başlanmışdır. Onunla əlaqədar olaraq biz bugün Sarıbad Agrolizing təşkilatında Səhmdar Cəmiyyətinin Sarıbad filialındayıq. Amafos mineral kübrələrinin götürülməsi və sahələrə verilməsi məşğuluq. Çalışırıq ki, birinci kultivasiya, yəni becərmə işlərində bu amafos mineral kübrəsindən istifadə edəyək. Hər hektara 100 qram olmalı, hər bir fermerə artıq bu verilmişdir. Bu il Sabirabadda 7000 hektarda pambıq əkilib. Əkin sahəsi azalsa da fermerlər məhz aqrotexniki qaydalara vaxtında və düzgün əməl etməklə yüksək məhsuldarlığa nail olmağa çalışırlar. Lalə Quliyeva, Sahib Nağıyev, Əntiqə Fərəcova, Xəbərlər. Dağlıq